Vaxtınız xeyir olsun YouTube kanalı izleyicilerim. Siz hamirim. Sabunçu rayonu Zabrat quruğunda yola yaxın. Gördüyünüz kimi 4 sot torpaq sahəsində 6 qarajlı 4 otaqlı həyət evi satışa çıxıb. Gördüyünüz kimi həyətin əkini bu cürdür. Həyətində bir setkası var. Işıqlandırması var həyətin. 6 qarajlı. Qarajından və köməkçi otaqları var. Steşkası verilib. Kombi yeri. Həyat tam ühtaşla döşəmişdir. Evin sənəti torpağın kupçasıdır. Qiymət 93 min manatdır. Realacı indirim olunacaqdır. Koridor. Solda. Bir yatağı otağı yerleşir. 140 kvadrat metrdən ibarətdir. Dairəvi şəkildə qoşadaşla dikilmişdir. İkinci yatağı otağı da polo laminatdır. Bu cürdür ev. Dedisko otaqdır. Evin mətbəxi genişdir gördüyünüz kimi. Pəncərəsi də şəbəkədir. Keçirik evin zalına. Zal da səliqəli evdir. Zal iridir gördüyünüz kimi. Şəbəkədir pəncərəsi. Təcili satılır bu ev. Gördüyünüz kimi hamamı da kabinə yeri qoyulmuşdur. Kanalımıza abunə olub, videolarımı beğenməyi unutmayın. Öncə də sizə təşəkkürümü bildirirəm. Qapıları örtüm. Və bu evlər 2 dənə evdir, yəni yan-bayandır, üz-üzə. 2 qardaş da ala bilər, 2 qohum da ala bilər. Gördüyünüz üçün qarşısındayım.